Bir neçə gündür küçədə gecələyən Professor Fazil Qaraoğlu ilə bağlı məsələ öz həllini tapıb. Heydər Əliyev fondu Professor Fazil Qaraoğlu ilə bağlı problemi nəzarətə götürüb. Fonddan bildirilib ki, alimin bir illik kirayə haqqı fond tərəfindən ödəniləcək. İTV Xəbər Professorun əşyalarının yeni evə köçürülməsi kadrlarını lentə alıb. Müsahibə ilə bağlı Professora müraciət edilsə də, o açıqlama verməkdən imtina edib. Xatırladaq ki, Ankaranın Qazi Universitetində çalışan Fazil Qaraoğlu Bakıya qayıtdıqdan sonra 17 il paytaxtda kirayədə yaşayıb. Bir neçə gündür ki, kirayə haqqını ödəyə bilmədiyi üçün evindən çıxarılıb.